İyunun 26-sında Azərbaycan milli komandası 1-ci Avropa oyunlarında 16-cı qızıl medalını kazanıb. Azertaş haber verir ki, Azərbaycanın gənc boksçusu 52 kilogram çəki dərəcəsində mübarizə aparan Elvin Məmişzadə finalda İtalyalı idmançı Vincenzo Picardini məğlub edərək 1-ci Avropa oyunlarının çempionu olub. Azərbaycan Prezidenti İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri final qarşılaşmasına baxıblar. Xanım Laçınov, Azertaş.